Əlimizdəki materiallar bu nəzəriyyəni, onun məntiqini, mexanizmlərini ətraflı şəkildə izah edir. Məqsədimiz də elə budur, anlayaq görək bu nədir, nəyi hədəfləyir. Tamamilə. Gəlin başlayaq, görək bu tabaqlar nə məsələdir. Yaxşı, elə oradan başlayaq. Tabaq çevirmək metaforası. Bu nə deməkdir ümumiyyətlə? Mənbələr deyir ki, tabaqlar sizin potensial romantik və ya cinsi partnyorlarınızdır. Hə, yəni seçimləriniz. Bəli, seçimlər. Fikir odur ki, eyni anda bir neçə belə tabağı fırlatmaqla, yəni bir neçə insanla maraqlanmaqla, bir nəfərdən həddindən artıq asılı vəziyyətə düşmürsən. Düzdür. Və bunun arxasında çox fundamental bir psixoloji məqam dayanır. Yəni iki fərqli düşüncə tərzi var. Bolluq və qıtlıq. Bolluk və qıtlıq. Bəli. Əgər sən düşünürsən ki, ətrafda çoxlu potensial partnyor var, seçimlərin boldur, bolluq zehniyyəti. Bu səni daha rahat, daha özünə güvənən edir. Münasibətdə mövqeyin güclənir. Amma əksi olanda? Əksi, yəni qıtlıq zehniyyəti olanda, bütün diqqətini, ümidini tək bir nəfərə bağlayanda, istər-istəməz bir ehtiyaclılıq yaranır. Yəni o insana möhtacmış kimi davranırsan. Və bu da qarşı tərəfi çox vaxt itələyir, eləmi? Güc balansı pozulur. Tamamilə. Çox vaxt cazibədar gəlmir bu ehtiyaclılıq. Bu nəzəriyyə də məhz o qıtlıq düşüncəsini, o dövranı qırmaq üçündür. Çoxsaylı aktiv seçimlər təklif edir. Bir də mətnlərdə one-itis deyə bir şeydən danışılır. Aha, one-itis. Bu, bir nəfərə həddən artıq bağlanıb qalmaq, sanki dünyada başqa heç kim yoxmuş kimi davranmaq vəziyyətidir. Nəzəriyyə bunun qarşısını almağı hədəfləyir. Çox maraqlıdır bu qıtlıq və ehtiyaclılıq məsələsi.